Bismillahirrahmanirrahim. Elhamdülillah vahdə və salatu və selamu alə men la nebiyyə bə'də əmmə bə'd. Selamu aleykum və rahmetullahi və berekatuhu. Elhamdülillah qardaşlar, Allah qardaşımızın əqini qəbul etsin. Təbii ki, yığıncağımızda səbəb budur. Allah o uşağı salihlərdən etsin. Və həmçinin bütün müsəlman uşaqları. Və əqiq sünnədir. Peyğəmbər sallallahu aleyhi ve sellem sünnəsidir, yoludur. Oğlan uşağına 2 qoyun, qız uşağına 1 qoyun sünnədir. Təbii ki, imkan dairəsində. Kimin imkanı varsa. Çünki bizim şəriət təmiz, adil şəriətdir. İnsanları nəzərə alıb. Yəni, kimin imkanı yoxdursa, kəsməyə bilər. Yəni, imkanı olmuyor, Allah Teala səndən soruşmayacaq, nə üçün kəsmədin? O imkanlara aiddir. Və həmçinin, nəinki bu məsələdə, həmçinin namazda da, bax belə namaz, belə əzəmətli məqamı var. Namazın əzəmətli məqamı var. Lakin, görürsünüz, səfərdə namaz qısalır. Birləşdirə bilirsən. Qüsül, boynunda qüsül varsa, qorxursan ki, qüsül alsın. Xəstələnəcəksən, təmmümlə əvəzləyir. Su azdırsa, suyu saxla, təmmüm al. Yəni, şəriət fikir versin necə insanları nəzərə alıb. Yəni, gəlməyib ki, şəriət məcbur eləsin kimisə. Elhamdülillah, şəriətimiz rəhimlidir bütün məxluqata qarşı. Və hər şeyi nəzərə alır. İnsanların vəziyyətini nəzərə alıb. Dəvət də belədir. Dəvətçi də dəvətdə insanları nəzərə almalıdır. Onlarla danışığı, nədən başlamaq. Çünki dəvət, o da ibadətdir. Dəvət də ibadətdir. İbadətin bir növü. Lakin onun qaydası var. İnsanlara əsas sən onu necə çatdıracaqsan. Bizim üçün də ən birinci nümunə nədir? Allahın kəlamından sonra, Quran-ı Kərimdən sonra peyğəmbərlərimiz. Yəni bizim peyğəmbərlərimiz sallallahu aleyhi ve sellem, biz baxırıq, onlar necə dəvət ediblər. Onlar o qövmlərə ki gəlmişdilər, o yerlərə ki gəlmişdilər. Siz fikir verin. Allah Teala onlar barədə bizə danışır. Allah Teala bizə çox az peyğəmbərdən xəbər verib. Peyğəmbərlərin sayı çoxdur. Sadəcə biz rahat bilirik ki, rahat deyə bilərik ki, elə bir millət, elə bir dil, elə bir yer olması ki, ora peyğəmbər gəlməsin. Ola bilməz elə bir şey. Ne üçün? Allah Teala buyurur ki, وَمَا كُنَّا مُعَذِّبِينَ. Biz bir qövmə əzab göndərməliyik və ya əzab etməliyik. وَمَا كُنَّا مُعَذِّبِينَ حَتَّى نَبَعَسَ رَسُولًا. Hətta biz onlara peyğəmbər göndərməyincə. Ona görə elə bir yer, elə bir millət, xalq olmayıb ki, ora peyğəmbər gəlməsin. Ona görə sayı bilinmir. Belə baxanda. Amma təyin eləyib hədisimiz, bizim hədis. Peyğəmbər sallallahu aleyhi ve sellem deyib ki, 124 min sayın deyib. Necə Əbu Zərin rivayətində və başqa. 124 min. Onun 315-i Rəsuldur, qalanı isə Nəbidir. Rəsul, Nəbi. Nə fərq var? Peyğəmbər fars sözüdür. Bunu deyəndə ayrılmaq olmur Rəsulla Nəbini. Amma ərəbcə daha dəqiqdir. Ərəbcə deyəndə Rəsul ha aydındır, Nəbi aydındır. Fərq, alimlər cürbəcür rəyləri var. Rəsul odur ki, ona təzə şəriət verilir. Təzə şəriət verilir. Nəbi odur ki, ondan öncə gələn Rəsulun dəvətini yayır. Rəsul təzə şəriət, Nəbi təzə şəriətlə gəlmir. Amma bu bir rəydir. Və ya məsələn Rəsula kitab gəlir, Nəbiyə yox. Və ya Rəsul şirk olan qövmə gəlir, nəbi isə asi olan qövmə gəlir. Allah bilir. Amma biz bilirik ki, peyğəmbərlərdən həm nəbi olub, nəbi çox olub, rəsul da olub. Və biz bilirik ki, hər bir rəsul nəbidir. Və lakin hər bir nəbi rəsul deyil. Ona görə fikir versəniz, Allah Subhanahu taala bizim peyğəmbərimizə həm nəbi deyil, həm rəsul. Həm nəbi deyil, həm rəsul. Və elə bir qövm, elə bir yer, elə bir xalq olmayıb ki, ora peyğəmbər gəlməsin. Onlara bildirib. Yoxsa onları belə gəlməyərək öldürsəydi onları, qiyamət günü onlar deyə bilərdilər ki, ya Rəbb, sən bizə nə üçün əzab verirsən və ya cəhənnəmə atacaqsan, bizə deyən olmadı. Haqları da var idi, deyə bilərlər. Deyə bilərlər. Ona görə qardaşlar, yəni şəriətimiz kamildir, adildir. Zülm heç kəsə eləməz. Heç kəsə zülm eləməz. İnsanlar hərdən atırlar Allaha ki, nə üçün filan şikəstdir, nə üçün belə, nə üçün müharibədə olur, nə üçün insanlar ölür. Bilirsiniz, bunlar hamısı insanların ucbatındandır. Yəni Allah Subhanahu taala qayda qoyub həyatda. Görürsən, haradasa boşluq olur, pozulur, o artıq o birisi tərəfləri də pozur. Məsələn, indi biz şahidi olduq da, məsələn, Avropadan nə gəlir bizə? İki şey gəlir əsasən. Ateizm, bir də maviyizm. İki şey gəlir. İndi fikir verin. Bunun çoxalmağı nədir? Bunun çoxalmağı sistem pozulur. Təbii ki, bu başqa yerləri də təsir eləyəcək. Problemlər yaranacaq. Ya müharibələrə, ya xəstəliklərə, ya başqa şeylərə. Sonra da oturub ateistlər dəlil gətirirlər ki, nə üçün o filankəs belədir, filankəs belədir. Siz Allahın yaratdığını qanunları pozmuşsunuz ona görə. O sistemi pozmuşsunuz ona görə. Allah Subhanahu taala heç kəsə zülm etməz. Allah Quranda özü deyir. Allah özü deyir Quranda, siz öz-özünüzə zülm edirsiniz. Allah heç kəsə zülm etməz. Əksinə Allah Taala rəhmandır. Allah özünü vəsf eləyib ki, o rəhmandır və rəhimdir. Və mühüm məsələlərdən qardaşlar, necə bilirsiniz, bizim əqidəmizdir, bizim dinimizdir. Əsas bu dini düzgün çatdırmaqdır. Düzgün. Düzgün din hansıdır? Düzgün din odur ki, nə Allah deyib, nə Peyğəmbərimiz, nə sahabələr deyib. Odur, din budur. Ona görə də biz görürük, həm Quran-ı Kərim, həm Peyğəmbər sallallahu aleyhi ve sellem və sahabələr. Quran-ı Kərimdə nə qədər ayələr var sahabələr barədə. Nə qədər ayələr var ki, Allah Teala deyir, biz onlardan, mən onlardan razıyam. Və həmçinin Allah Teala deyir ki, onlar da məndən razıdır. Şahidlik, Allah Teala şahidlik eləyir. Sadəcə birinin adını çəkib Quran-ı Kərimdə. Zeydin. Başqa sahabələrin yox. İşarələr var bəzilərinə, Əbu Bakra, Ömərə və s. Amma hədislərə gələndə Peyğəmbər sallallahu aleyhi ve sellem o daha aydındır və daha genişdir. Daha təfsilatlıdır. Necə Peyğəmbər sallallahu aleyhi ve sellem zövcələrinə münasibət etdi, necə dostlarına, sahabələrlə və özü deyir ki, mənim sahabələrimi söyməyin. Və lənətləyir. Bütün insanlar, mələklərin, bütün məxluqatın lənəti olsun o sahabəni söyənə. Biz də deyirik amin. Elhamdülillah. Sahabəni olmaz söymək. Allah onlardan razı da olar Allahdan. Lakin onlar məsum deyillər. Səhv ola bilər. Ona görə Əbu Bakır da səhv eləyə bilər, Ömər də, Osman da, Əli də, Maviyə də və başqaları. Bu təəccüblü deyil. İnsanın kamilliyindəndir ki, səhv eləyər. Lakin Peyğəmbər sallallahu aleyhi ve sellem nə deyir? Deyir, bütün Adəm övladı, hər bir Adəm övladı səhv eləyəndir, xəta eləyəndir. Lakin ən xeyirli xəta eləyənlər kimlərdir? Qayıdanlar, tövbə eləyənlər. İnsan xəta eləyə bilər, səhv eləyə bilər. Normaldır, yəni normaldır bu təəccüb. Filan kəs səhv eləyir. Ola bilər. Lakin nə deyir? Əlac tövbə. Tövbə eləyir, əlhamdülillah. Ona görə dinimiz aydındır. Sadəcə problem nədədir qardaşlar? Savadsızlıq, bu dini bilməməzlik və bəzi dəvətçilər, bu dini təbliğ eləyənlər problemdir. Və bunların səbəbi də azanlar var. Görürsünüz, məsələn, götür Mumeyyiləri. Hizbilərin bir qolu. Gizlin xavariclər. Xavariclər, qardaşlar, neçə növdür ya? Təkfirçilər neçə növdür? Var açıq-aşkar, var gizli. Var gizli. Yəni, ola bilər, kim ki, Allahın anlayışı yoxdur bu mövzulardan, ola bilsin, bilməsin. Sən demə, xavaric imiş. Hə, ona görə onlar neçə növdür? Məsələn, götür Mumeyyiləri. Təbliğatları nədir? Gəlin, deyir, susaq. Gəlin, susaq. Anladılar ətrafındakılar, hamımız qardaş olaq, göyçəmənlik olsun, xoş deyək, xoş eşidək və salam. Deyirsən, bəs müxaliflər var, hansı ki, əhl-i sünnə üsuluna müxalifdirlər. Bunların çağırışı nəyə aparır? Bunların çağırışı buna aparır, buna aparır. Deyirlər, yox, susaq. Çünki danışsaq, bölünəcək cəmaat. Onun səbəbinə görə susaq. İndi sual veririk. Sələf belə olub? Yox. Sələf belə olmayıb. Sələf danışıb. Nə qədər kitablar var. Sələflərdən danışıblar. Şiddətli olublar. Rəddiyələr veriblər. Hətta Fatihədə. Fatihədə Allah-u Teala tərifdən sonra nə deyir? Düzgün yoldan danışır və azanlardan danışır. Axırı. Yəni, onlardan olma. Ona görə təbliğat düzgün getmir. Və necə anladırlar? Deyirlər, biz dedik, gedək alimlərin yanına, getmədi. Üsullarından biri də Allahcı, şeytani üsullarından. Gedin, alimlərin yanına ehtiyac yoxdur. Hələ biz alimlərin yanından gəlmişik. Alladıcı üslubdur. Gedin, deyin, kim etsən, bax, filan kesdi bu əqidədə, bu fikirdə. Və bu əqidə fikirli adamlarla oturub dururlar, onlardan çəkindirmirlər. Tərifləyirlər. Kim onlara qarşı danışır, onlara qarşı danışırlar. Belə sələfi olar, gedin sual verir. Əgər deyirsiniz, biz əhl-i sünnə və cəmaət. Gedin hansı, hətta hizbi, bəzi hizbi alimlər, məsələ, rədd edəcək olan bu fikirlərin. Allahdır. Və ya o birisi, telefonda göstərir Şeyx Fozanın. Azmışın biri. Fitrə əhli. Bilməm, özün sayır fitrə əhlindən yoxsa yox. Gətirir Şeyx Fozan, deyir, bax, heç Şeyx Fozan bu sözü dəlil deyil ki. Şeyx Fozan, kim ki alim gətirir, sənə alim gətirə bilərlər yerə. Şeyx Fozan belə deyir, başqa alim belə deyir. Əsas dəlildir. Alimin sözü dəlil olmur. Alimin sözü dəlilə sadəcə kömək eləyir. Dəlil Allah və Rasulun sözüdür. Yəni, problem nədədir? Fitrə əhli lap tutaq ki, fikir ayrılığı ola bilər, alimlərdən iştihadları ola bilər. Lakin alimlərin o iştihadları ümumidir. Lakin onun problemi nədir? Azmışın. O təyin eləyir. Xüsusiləşdirir. Xavariclərlə bizim aramızda nədir? Məsələ, namaz qılmayan hökmündə. Biz deyirik, bu məsələ əhl-i arasında var. Lakin, nə üçün bu məsələyə görə onları xavaric deyirik? Onlar əhl-i sünnənin yanaşdığı kimi yanaşmırlar bu məsələyə. Onlar təyin eləyirlər. Hökm. Təyin eləyirlər, hökm verirlər. Əslən bu məsələdə ixtilafı qəbul eləmirlər. İxtilafı qəbul eləmirlər. Amma əhl-i sünnə yox. Əhl-i sünnə deyir, ixtilafdır. Sadəcə tərcih eləyən tərəflər var. Baxmayaraq, çoxsu kafir görünmür. Hətta təkfir edənlər namaz ümumən görür, əsasən. Sonra deyir, hüccət çatandan sonra olsa, təkfir etsə, gedirik təkfirin qaydalarından. Gətirir, deyir ki, onun problemi nədir? O, özü də problem bilsin nədədir? Oturub indi ola bilər güzgün qabağında danışmağı, belə necə danışacam zat üslubu. Dəlil gətirir ki, gör ki biz başa düşməmişik. Ağıl sahibləri ağıldan danışır da, gör ki özü başa düşəndir. Onun problemi oldu ki, başa düşməyim ki, sən deyirsən ki, Azərbaycan xalqı fitrə əhlidir. Bu təkfirdir. Problemi nədir? Təyin eləyib o. Hansı alim təyin eləyib? Hansı ölkəni? Hansı alim? Hansı yeri təyin eləyib? Belə şey yoxdur əslən. Ona görə özünü ağıllı sayır. Ona elə gəlir, aydındır. Lakin görsən azdırır. Azdırır. Yəni təbii ki, o belə danışdıqlarını, üslublarına görə ayn, belə Yasin vəl Qur'anil Hakim ərəbcə sözlər deyir. Bəzi avamlar deyir, qoydu, dəlil gətirdi Yasin surəsinin özdə. Məsələn də, heç nə. Şeyh Fozanın telefonu. Hansı dəlil gətirir, Şeyh Fozan yox. Azdırır. Ona görə azdıran dəvətçilər var. Azdıran dəvətçilər var, qardaşlar. Özünüz görürsə, Mumeygilərdə necə eşidirsiniz, xavaricilərin danışırlar, danışmırlar. Əksinə, kim ki danışır, deyir, bu nə çox danışır. Hələm danışırıq, hələm onlar var. Gör, danışmasaq nə olar? Qardaşların çoxsu cavandır axı. Cavandır, hissiyyata qapananlardır. Gələr başını alladarlar. İndi müharibə qurtardı Suriyada və s. Sabah Allah bilir yenə harada nəsə olacaq. Bu proses həmişə olacaq. Davam eləyəcək həmişə. Dünyadır. Mütləq olanda danışmaq lazımdır. İndidən danışmaq lazım. Peyğəmbər sallallahu əleyhi və səlləm vaxtı xavarici yox idi, danışırdı. Buna görə qardaşlar, dinimiz aydındır. Sadəcə bu dinimizi düzgün çatdırmaq lazımdır. Düzgün başa düşmək lazımdır. Və əsas budur qardaşlar, bunlar belə məsələlərə fikir verin. Əhl-i Sünnə üsulu var, bizim qaydamız var. O da yol hərəkəti qaydaları kimidir. Yol hərəkəti qaydaları. Burada 60-landır, burada olmaz saxlamaq. Burada belə gedə bilərsən, ehtiyatlı ol. Yolda təmir gedir və s. Vəssalam. Əhl-i Sünnə üsulu var. Onlar gətirdikləri məsələlər Əhl-i Sünnə üsulu deyil. O telefonları qalsa, 50 dənə telefon gətirərəm, şeyxlər danışır. O dəlildir. Aydındır qardaşlar, aydındır. Allah Subhanahu taala bizə işini faydalarından etsin. Allah bizi dində sabit etsin. Allah müsəlmanlara kömək olsun. Allah qardaşlığımızın bu əqidini də qəbul etsin və övladını da salihlərdən etsin. Əssalamu aleykum və rəhmətullah və bərəkatuhu.